A, B, S, V, A, D, B. Müstəviləri hansı düz xətt üzrə kəsişirlər? Diqqət eləsək görərik ki, A, B, S və bu müstəvidir, oturacaq müstəvisidir. A, D, B. A, D, B. Arxa tərəfə baxan müstəvidir. Bunların ikisinin ortaq xətti A, B-dir. Şəkli baxmasaq da onu görərdik. A, B burada da var. A, B burada da var. Deməli, onlar A, B düz xətti boyunca kəsişirlər. A nöqtəsindən iki kəsişən müstəvinin hər birinə qədər olan məsafə 7 santimetrdir. Biz müstəviləri tilindən baxaq, yenə də sadəcə düz xətt kimi görək. Burada bir A nöqtəsi seçilib. Bu A nöqtəsindən bu üzə qədər məsafədə 7-dir. Bu üzə qədər məsafə də 7-dir. Məsafə bilirsiniz, perpendikulyardır. Tilə qədər məsafə isə 14-dür. Müstəvilərin kəsmə xətti də deyirlər, til də deyirlər. Deməli, məsafə bilirsiniz, perpendikulyardır 7-dir. Burada da məsafədir 7-dir. Bu məsafə isə 14-dür. Tələb budur ki, biz tapaq bu bucaq neçə dərəcədir. Ümid edirəm başa düşdünüz ki, bu tən böləndir. Çünki tən bölən üzərində götürmüş nöqtədən tərəflərə qədər olan məsafələr bərabər olar. Burada da bərabərdirsə, deməli bu tən böləndir. Bu neçə dərəcəli bucaq imiş ki, onun qarşısındakı katsiyə tipdə onun yarısına bərabərdir? 30 dərəcə. Bu 30 dərəcə saydı, məsələdə bu da 30 dərəcə. Onun deməli ümumi bucağımız 60 dərəcə. İki bərabər yanlış bucağın oturacaqları ortaqdır. Görürsünüz, bu da bərabər yanlış bucaqdır. Bu da bərabər yanlış bucaqdır. Oturacaqları A, B ortaqdır. Müstəvilər 90 dərəcə bucağı əmələ gətirirlər. 90 dərəcə bucaq altında kəsişirlər. Düz bucaq altında kəsişirlər. Deməli, bu müstəvi, bu müstəviyə perpendikulyardır. Ortaq oturacaq 12-dir. Kənarda göstərim A, B 12-dir. Uyğun olaraq 6 kökdə 2 və 10 santimetr yan tərəflərdir. Bununki 6 kökdə 2, bununki 10-dur. Bu 12 idisə 6 6 parçalanır çünki bərabər yanlış bucaqda təpədən çəkdiyin sündürlük həm medianda həm tən böləndir. Təpə nöqtələri arasındakı məsafəni tapın. Bizdən DS məsafəsini soruşur. Bu saat onu da çəkərik. İlk növbədə gəlin baxaq ADK üç bucağına. ADK düz bucaqlı üç bucaqdır. Hipotenuzu var, katsiyeti var. Digər hipotenuzu, digər katsiyeti tapmaqdan ötürü kvadratlarını çıxmaq lazımdır. Və yaxud da ki, açıq aydın görünür ki, əgər katsiyet hipotenuzun kökdəki dəfə azdırsa, demə bu bərabər yanlı düz bucaqlı üç bucaqmış. Bu da aldım. Mən yenə təkrar edirəm, bunun kvadratından bunun kvadratını çıxırsınız, 36 alırsınız. Yenə eyni qayda bunun kvadratından bunun kvadratını çıxanda buranı alırsınız. Ya da triadadan bilirsiniz ki, 6, 8, 10 olmalıdır. Demə bura 8-dir. Bizdən soruşdular SD parçasının uzunluğunu. Bu parçanın. Gördüyünüz qədər incə SDK özü düz bucaqlı üç bucaqdır. Katsiyetləri var, yəni düz bucağı əmələ gətirən tərəflər var. Katsiyetlər varsa hipotenuzu tapmaq üçün yenə Pifaqor teoremi lazımdır. Amma şifahi eləmək olar. 6, 8, deməli onda SD bizdə 10-dur. ABS üç bucağının alfa müstəvisinə orteqonal proyeksiyası. Yəni həmçinin danışmışdıq orteqonal proyeksiya haqqında. Orteqonal proyeksiya çəkmiş o perpendikulyar olan uyğun nöqtələrdən, bütün nöqtələrdən hətta demək mümkünsə, qarşıdakı müstəviyə qədər çəkilmiş bütün perpendikulyarların digər müstəvi üzərində əmələ gətirdiyi fiqurdur. Yəni, perpendikulyarla bağlıdır. Ortoqon, orto, perpendikulyardır, qon bucaqdır. Deməli, düz bucaq əmələ gətirən. Orteqonal proyeksiyası A1, B1, S1 üç bucağıdır. ABS-nin sahəsi 20-dir, proyeksiyanın sahəsi 10-dur. ABS üç bucağının müstəvi ilə əmələ gətirdiyi bucağı tapmaq lazımdır. Belə bir düstur bilməlisiniz ki, onlar arasında qalan bucağın kosinusu bərabərdir. Proyeksiyanın sahəsi bölünsün fiqurun özünün sahəsi. Proyeksiyanın sahəsi 10, fiqurun 2, 20. İxtisar eləsək, 2 də 1 alındı. Kosinus 2 də 1 qazanır 60 dərəcədə. Bir tərəfinin uzunluğu 2 kökdə 3 metr olan düz bucaqlının deməli, AD tərəfinin uzunluğu 2 kökdə 3-dür. Deməli, düz bucaqlının digər tərəfindən onun müstəvisi ilə 60 dərəcəli bucaq əmələ gətirən müstəvi keçirmişdir. AB tərəfindən alfa müstəvi keçirmişdir. Hansı ki, bu alfa müstəvisi ilə bu düz bucaqlar arasında qalan bucaq 60 dərəcədir. Bunu göstərmək üçün mən nə etdim? S və D təpələrindən perpendikulyarlar çəkdim. Əslində, D-dən də çəksəydim kifayət eləyərdi. Buradan da yer gəlmişkən birləşdirsəniz bu şəkildə perpendikulyardır və bu da 60 dərəcədir. Və bu perpendikulyarın oturacağını A təpə nöqtəsi ilə birləşdirdim 3 perpendikulyar teoreminə görə. Çünki AD əgər AB-yə perpendikulyardırsa,
Onda AB eyni zamanda AD1-ə də perpendikulyar olmalıdır. Burada 60 dərəcə mənə gəldi. Bizdən tələb budur ki, müstəvi üzərində olmayan tərəfin verilmiş müstəvidən məsafəsini tapın. Ya SS1, ya DD1, fərqi yoxdur. Bu məsafəni tapmalıyıq. Bu 60 dərəcədirsə razılaşarsınız ki, bu 30 dərəcədir. Çünki düz bucaqlı üçbucaqdır. 30-un qarşısındakı katsiyent hipotenuzun yarısıdır. Sadəcə kökdə 3-dür. 60-ın qarşısındakı isə bundan kökdə 3 dəfə çoxdur. Deməli 3-dür. Xətti bucaq 15 dərəcə olan 200-lü bucaq neçə dərəcədir? Xətti bucaq nədir? Gəlin birinci onu göstərək. Bu 200-lü bucaqdır. Fikirlərsizsə kitabı oxşuyur, dəftəri oxşuyur. Siz onun xətti bucağını çəkmək üçün onu müəyyən bir müstəvi ilə onun tilinə perpendikulyar şəkildə kəsməlisiniz. Başqa sözlə desək, müəyyən bir nöqtə seçməlisiniz və həmin nöqtədən bu müstəvi üzərinə də, bu müstəvi üzərinə də ki, perpendikulyar düz xətt çəkməlisiniz. Hətta düz xətt parçası çəkməlisiniz, fərqi yoxdur. Bu formada. Həmin bu iki perpendikulyar parçanın arasında qalan bucaq, verilmiş 200-lü bucağın xətti bucağıdır. Və nəzərə alın ki, müstəvinin xətti bucağı elə onun özünün dərəcə ölçüsünü ifadə edir. Bu da deyib, xətti bucaq 15 dərəcədir. Soruşur, 200-lü bucağın dərəcəsi nə qədərdir? Deyir, 200-lü bucağın özünün də dərəcə ölçüsü 15 dərəcədir. İki müstəvi 45 dərəcəli bucaq altına keçir. Şəkli bayaqki kimi də çəkə bilərdik, sırf fəza figuru kimi. Bir zaman yenə dediyimiz kimi, işimizin yüngüllüyü xatirinə tilindən görüntüsünü çəkirik. İki müstəvi 45 dərəcəli bucağın altına kəsişdilər. Bu müstəvilərdən birinin üzərində olan A nöqtəsi digər müstəvidən 10 məsafədədir. Deməli, belə çıxır ki, mən həmin A nöqtəsindən digər müstəviyə perpendikulyar çəksəm, məsafə 10 olar. Perpendikulyar. Tələb bundan ibarət ki, bu nöqtədən müstəvilərin kəsmə xəttinə qədər məsafə nə qədərdir? Bu nöqtədən kəsmə xəttinə qədər. Bu, til nə qədər də bilirsiniz, deyə bilirik. Gördüyünüz qədəncə, bu düz bucaqlı üç bucaqdır. İt bucaqlardan biri 45 isə digəri də 45 dərəcədir. Onda deməli, bu bərabər yanlı düz bucaqlı üç bucaqdır. Bu 10-dursa, bu da 10-dur. Və bərabər yanlı düz bucaqlı üç bucaqdır. Hipotenuz katsiyentlərindən kökdə 2 dəfə çoxdur. Və yaxud da Pifaqor teoremi. İki paralel müstəvidən söhbət gedir. Bunlardan birinin üzərində ABC üç bucağı var. Bu ABC üç bucağının A, B və S təpələrindən birbirinə paralel şəkildə şəkilsi perpendikulyar da çəkə bilərəm. Onsuz da perpendikulyar çəksəm yenə paralel olacaqlar. Amma daha söz işlətməyik deyə paralel söz işlətib sadəcə. Çalışaq. Deməli, neçə damanı fərqləndirdik bunu? 2 dama. Bu 2 damada bunu fərqləndirək. Düşsün buram. Onda 2 damada bu öz normal yerindən fərqlənsin. Düşsün buram. Və bunları ardıcıl şəkildə birləşdirək. Gördüyünüz kimi yeni bir üç bucaq alırıq. Paralel köçürmə zamanı. Biz hal-hazırda gördüyünüz kimi paralel köçürdük. Paralel köçürmə zamanı alınmış figur verilmiş figura bərabərdir. A1, B1, S1. Tələb nədən ibarətdir? A bucağını bizə 27 verir. B bucağını 73 verir. S1 bucağını burada tələb edir. Biz də bilirik ki, bu əgər 3 bucaq 3 bucağa bərabərdirsə, onda bucaq da uyğun olaraq digər ona uyğun olan bucağa bərabərdir. 27-73 toplasaq 100 dərəcə. 100 dərəcədən qaldı bura 80 dərəcə. Aydın məsələdir ki, onda bu da 80 dərəcə. İki perpendikulyar müstəvimiz var. Biri alfa müstəvisi, biri beta müstəvisi. Yenə təkrar edirəm ki, tilindən görüntüsüdür. Bunlar birbirinə perpendikulyardılar. Sanki kitabı ya dəftəri tilindən tutunub baxmışsınız. Böyük tərəfdən baxırsınız kənardan. Daxildə elə bir nöqtə götürüblər ki, bir müstəvidən 12 məsafədə, digər müstəvidən isə 5 məsafədə yerləşir. Misal üçün elə bir nöqtə götürək ki, bu nöqtənin, bu müstəvidən məsafəsi 12 sm, metr, nədirsə o olsun. Buradan isə 5 məsafədə olsun. Verilmiş nöqtədən kəsmə xətti nə qədər məsafə, ya tilə qədər məsafə nə qədərdir soruş. Diqqət eləsək, görərik ki, məsafədirsə perpendikulyardır. Yenə məsafədirsə perpendikulyardır. Düz bucaqlıdır. Düz bucaqlının diaqonalını soruşurlar. Biz də bilirik, düz bucaqlının diaqonalının kvadratı onun tərəflərinin kvadratları cəminə bərabərdir. Yəni, Pifaqor teoremidir. 5, 12, 13. 60 dərəcəli 200-lü bucağın 60 dərəcəli dərəcəni alıb çöldən yazıq. 200-lü bucağın daxilində götürülmüş nöqtə hər 200-dən 9 məsafədədir. Yadınıza sabahları belə bir çalışma işlədik. Buradan da məsafəsi 9-dur, buradan da məsafəsi 9-dur.
Tilə qədər deyir məsafə nə qədərdir? Yadınızdasa bayaqları təklifi səsləndirdik. Bu təklifi birinci dəfə deyil eşidirsiniz. İlk dəfə 7-ci sinifdə eşitmişsiniz bu təklifi. Təmbülən üzərində götürmüş nöqtədən tərəflərə qədər məsafələr bərabərdir. Və ya təklifin tərsi də doğrudur. Əgər verilmiş şüa üzərində götürmüş nöqtədən tərəflərə qədər məsafələr bərabərdirsə, onda şüa verilmiş bucağın təmbülənidir. 9-9 isə, deməli bu tən böləndir. Onda 30-30-dur. 30-un qarşısındakı katsiya tipdonuzun yarısına bərabərdir. Deməli, tilə qədər məsafə 18-imiş. Paralel iki müstəvi arasındakı məsafə 4 cm-dir. Gördüyünüz kimi, A-dan A-1-ə qədər olan məsafə 4 cm-dir. Ucları bu müstəvi üzərində olan parçanın hər iki müstəvi üzərindəki proyeksiyası 3 cm-ə bərabərdir. Deməli, bu parçanın proyeksiyası burada da 3 cm-dir. Çəksək, əgər buradan perpendikulyar, burada da 3 cm-dir. Verilənlərin müqabilində bizdən parçanın uzunluğunu soruşur. Bu da açıq aydın görüntü ki, düz bucaqlı üç bucaqdır. 3-dür, 4-dür, deməli parçanın uzunluğu 5 cm-dir. ABS üç bucağının AB tərəfinə paralel olan müstəvi bu üç bucağın AC tərəfinə A1, BC tərəfinə B1 nöqtəsinə kəsir. Müstəvi deyir, amma yenə şəklin rahatlığı xatirinə biz sadəcə düz xətt çəkirik. Bu paralel müstəvi, gördüyünüz kimi bu iki tərəfi kəsdi, kəsməklə yanaşı AB-yə paralel oldu. Bu tərəfdə A1, bu tərəfdə isə B1 nöqtəsi ilə qeyd elədilər. B1, S-nin ölçüsü 4-dür. A, B-nin BS-yə nisbəti isə 3-2-yə nisbəti kimidir. Deməli, onda bura bütövlüklə 3 paydır, BS isə bütövlüklə 2 paydır. Bizdən A1, B1-i tələb edirlər, eyrik bayaqdır. Kiçik üç bucağın solunun sağına nisbəti. Böyük üç bucağın solunun sağına nisbəti. Üç bucaqların oxşarlığı. Onda biz burada nəqiqi tapmaq üçün 4-ü vurarıq 3-ə, bölərik 2-yə, verər 6. Düz bucaqlı üç bucağın iti bucaq təpəsindən qarşıdakı katsiyədə paralel müstəvi keçirilmişdir. Deməli, gördüyünüz kimi bu bizdə düz bucaqlı üç bucaqdır. Bunun iti bucaq təpəsindən qarşıdakı katsiyədə paralel olaraq bir müstəvi keçirilib. Bu tərəf bu müstəviyə paraleldir. O biri katsiyədən, yəni BS-nin, nasıl baxım, yəni paralel olmayan katsiyədən proyeksiyası 3-dür. Proyeksiya qurmaq üçün birisi hökmə perpendikulyar çəkmək lazımdır. Onda S təpəsindən də, B təpəsindən də perpendikulyar çəkirəm. A-nın oturduğu yerlə S-nin oturduğu yeri və bunu birləşdirsək, burada iki dənə hal-hazırda proyeksiya qurmuş oluruq. Biri AS katsiyasının proyeksiyasıdır. Adın qoyaq AS1. Bunun qiymətini 3 veriblər. Biri də hiptonus AB-nin katsiyasının proyeksiyasıdır. AB1 qoyaq adını. Onda qiymətini veriblər 6-dan. Bizdən tələblər budur ki, biz burada BS katsiyasının uzunluğunu tapaq. Diqqət eləsəniz, biz B1, S1-in uzunluğunu tapsaq, elə BS-ni tapmış olar. Çünki bu, buna paraleldirsə, əgər biz biri düz bucaqlıdır və ya paraleloqramdır, qarşı tərəfləri bir-birinə bərabərdir. Burada bir düz bucaqlı üç bucağımız var aşağıda bizim. 6-dır, 3-dür, onda B1, S1-i rahatlıqla tapa bilərik. 6-nın kvadratı 36, 3-ün kvadratı 9, 36-dan 9-un çıxsaq 27, kökətdə 27 də yaza bilərik, 3 kökdə 3 də yaza bilərik. Onda deməli, bunun da uzunluğu 3 kökdə 3-dür. Kvadratın tərəfindən, hal-hazırda AB tərəfindən keçən müstəvi onun müstəvisi ilə 30 dərəcəli bucaq əmələ gətirir. Deməli, bu kvadrat müstəvisi ilə alfa müstəvisi arasında qalan bucaq 30 dərəcədir. Bayaq da belə bir şəkil çəkdik. Səhv eləmirəmsə, 7-ci çalışmadaydı, yoxsa onları 8-dən bəli, eyni dilədəsən. Onda biz A ilə yenə 3 perpendikulyar teoreminə görə D-nin oturacağını B ilə S-nin oturacağını birləşdirsək, burada alarıq düz bucaqlı üç bucaq. Müstəvi ilə müstəvi arasında qalan bucaq, bax budur, 30 dərəcə. Kvadratın diaqonalı ilə müstəvi arasında qalan bucaq tapın, deyir. Bu diaqonaldır. Müstəvi ilə əmələ gətirdiyi bucaq deyəndə, həmin diaqonalın müstəvi üzərindəki proyeksiyası ilə əmələ gətirdiyi bucaq. Deməli, bax, bu bucağı tapmaq lazımdır. Düz bucaqdır bu da. D
Yan tərəfi razılaşaq ki, tərəfimiz kvadratın tərəfi A-dır. Əgər kvadratın tərəfi A-dırsa, onda onun diaqonalı A kökdə 2-dir. İkinci bir tərəfdən bilirik ki, 30 dərəcənin qarşısında duran katsiyyət hipotenuzun yarısıdır. Hipotenuz dediyimiz bu saat tərəfdir. Tərəfin də yarısı A bölü 2-dir. Baxsaq B, D, D1 üç bucağına. Bu bucağın qarşısındakı katsiyyət məlumdur. Hipotenuz məlumdur. Onda biz qarşı katsiyyətin hipotenuzu olan nisbəti sinus alfa yaza bilərik. Sinus alfa bərabərdir. A bölü 2-ni bölməliyəm A kökdə 2-yə, deməli tərsinə vurmalıyam. A-lar ixtisarı getdi. Qaldı bizə 1 bölək 2 kökdə 2 və yaxud da ki 2 bölək, deməli, kökdə 2 bölək 4. Onda alfa bərabərdir. Arq sinus 4-də kökdə 2. AB maili alfa müstəvisi ilə, deməli AB maili bu müstəvi ilə 60 dərəcəli bucağına gedir. Deməli, mail müstəvidən kənara doğru gedir bu şəkildə. Bir nöqtəsi buradadır. Bir nöqtəsi müstəvidən kənardadır. Buradan perpendikulyar çəksək, mailin oturacağı ilə perpendikulyarın oturacağını birləşdirsək, AB proyeksiyası alırıq və proyeksiya ilə mail arasında qalan bucaq 60 dərəcədir. Bunu bir rənglə rəngliyim misal üçün. Bu bizim bir müstəvimizdir. Sonra deyir ki, AB-nin proyeksiyası, yəni A hal-hazırda B1, müstəvi üzərində hər hansı başqa bir AC düz xətti ilə 45 dərəcə əmələ gətirir. Deməli, A, B1 ilə AC arasında qalan bucaq da 45 dərəcədir. Buradan da perpendikulyar çəkmişəm ki, burada da bir düz bucaqlı bucaq görünsün. Bu da ikinci bir müstəvidir, görə bilirsiniz əgər. İndi bizdən soruşur C, A, B bucağının. Deməli, bax, bu ikisinin arasında qalan bucağı. O bucağı tapmaq üçün bizə üçüncü müstəviyə ehtiyac var. Onda B ilə C-ni birləşdirirəm. Və burada A, B, C 3 bucağı ki görürsünüz. O 3 bucaqda hətta göstərə də bilərik. Baxıb, bu müstəvi 2 var. Bu 3 bucaq. Bu 3 bucaqdakı A bucağını tapmaq lazımdır. Əlimizdə görək nələrimiz var. Deməli, dərəcələr var. Özümüzdən ölçülər verə bilərik, misal üçün. Deyə bilərik ki, B1-C katsiyyəti burada A-dır. Rəngi dəyişdirək. B1-C katsiyyətinə A desəm, bu 45 dərəcənin qarşısında A durursa, bu düz bucaqlı üç bucaqdır. Biri 45 isə, o işte 45-dir, deməli, bura da A-dır. Onda bura, bizdə A kökdə 2-dir. Sonra bura 60 dərəcədirsə, onda bu B bucağı, yəni söhbət gedir A, B, B1 üç bucağındakı B bucağından 30 dərəcədir. 30-un qarşısındakı A-dırsa, hipotenuz 2 dəfə çoxdur, 2 A-dır. 60-ın qarşısındakı isə A-da kökdə 3 dəfə çoxdur, A kökdə 3-dür. Bunun özü də gördüyünüz kimi düz bucaqlı 3 bucaqdır, B, B1, C 3 bucağından söhbət gedir. Katsiyyətlər varsa əgər, hipotenuzu yenə də tapa bilərik. Bunun kvadratı eləyər 3 A kvadratı, üzərinə 1 A kvadrat gəlsə 4 A kvadratı, kök alsaq 2 A. Deməli, bu bərabər yanlı 3 bucaq çıxdı. Bu bərabər yanlış bucağın 3 tərəfin üçün də bilirik. Bizə onun bucaqlarından biri lazımdır. Bizə danışmışdıq ki, 3 bucaq mövzusunda ixtiyari 3 bucaqda, ixtiyari bucağı bizdən soruşsunlar, bizə şərtlə 3 tərəfin üçü də var. Onda kosinus tərəfindən çıxarış lazımdır bizə. Kosinus bucaq anı onda tapmaq üçün bu bucaq anı əmələ gətirən tərəflərin kvadratları cəmi. Bunun kvadratı 2a kvadratı üstə gələk. Bunun kvadratı 4a kvadratı çıxaq. Qarşıdakı tərəfin kvadratı 4a kvadratı bölünsün. Həmin tərəflərin özləri A kökdə 2 və vurulsun 2A. Yuxarıda 2A kvadrat qaldı, çünki bu ikisi silah getdi. Aşağını vursaq elədi 2 kökdə 2 vurulsun 2A kvadrat. Qəsdən belə qruplaşdırdım ki, bunlar tamamilə ixtisar getdiyini görək. Qaldı bizə 1 bölək 2 kökdə 2. Cavabı görək, arkosinusdan veriblər. Onda bizdə olur alfa bucağı, konkret olaraq bucağı bizdə bucağa bərabərdir. Bunun adını biraz da dəyək yazsaq, BAS, BAS, burada da, BAS, çünki A bucağı deyəndə orada neçə bucaq var. Bucaq BAS bərabərdir, onda arq kosinus, kökdə 2-yə vursaq yenə bu elədi kökdə 2, aşağıda isə 4. Arq kosinus kökdə 2 bölək 4 var. Alfa və beta müstəvilər perpendikulyardır. Göstərərik indi. Yəqin üçün burada da göstərmək olar. Onsuz da perpendikulyar şəkildə kəsikdir o. Bu nöqtələrdən müstəvilərin kəsişmə xəttinə qədər olan, deməli, necə deyir? A nöqtəsi alfa müstəvisinin üzərindədir. B nöqtəsi beta.
Deməli, A nöqtəsi var burada, hansı ki, alfa müstəvisinin üzərindədir. B nöqtəsi də burada olsun, beta. Birincidən olan məsafə 6-dır. İkincidən olan məsafə isə 8-dir. Perpendikulları baxın, nə göstərə bilərik. Bunların hər ikisi deyir, bir nöqtədə kəsişdilər. Kəsim nöqtəsindən bir K deyirəm. Bizdən soruşur ki, AB məsafəsi nə qədərdir, əgər bu 6, bu 8-dirsə. Gördüyümüz qədər öncə AB məsafəsi deyəndə burada alınır düzbucaqlı üçbucaq. Bu düzbucaqlı üçbucaqda bizdə katetlər 6-8 isə hiptonumuz deməli 10-dur. Kəsişən iki müstəvidən birinin üzərində olan nöqtə onların kəsmə xəttindən 8 məsafədə. Digər müstəvidən isə 4 məsafədədir. Bu müstəvilər arasındakı bucaq neçə dərəcədir? Şəkli çəkək. Deməli, bizim iki kəsişən müstəvimiz var. Bunlardan biri üzərində götürmüş nöqtədən tilə qədər məsafə. Məsəl üçün, burada bir nöqtə götürsəm, bu nöqtədən bu tilə qədər məsafə 8-dir. Digər müstəviyə qədər məsafə isə, buradan bura qədər məsafə isə, perpendikulardır bilirsiniz, 4-dür. Əgər deyir, bu 4, bu 8 olarsa, görəsən, bu 200-lü bucaq neçə dərəcə imiş? 30-un qarşısındakı katet hiptonun yarısına bərabər olar deyə 30 dərəcə imiş. A nöqtəsindən 200-lü bucağın hər bir üzünə qədər məsafə 6-dır. Bura qədər də məsafə, bura qədər də məsafə 6-dır. Bu nöqtədən bucağın üzlərinə indirilmiş perpendikulyarlar arasındakı bucaq 120 dərəcə olarsa, ikisinin arasında bucaq 120 dərəcə olarsa, A nöqtəsindən bucağın tilinə qədər məsafəni bu parçanı bizdən tələb edirlər. Biz yəqin ki, artıq başa düşməli idik ki, bu tən böləndir yenə, çünki məsafələr bərabərdir. Tən bölən bu 120 dərəcədirsə, deməli 60 dərəcə şəklində bölür bunu. Onda bunlara qalır düz bucaqlı bucağa görə 30 dərəcə və yaxud da 4 bucağın özünə görə 180-dirsə, bura 120, bura 60 eləməlidir yarıya bölündə 30-30. 30-un qarşısındakı katet 6-dirsə, deməli hiptonumuz 12-ymiş. AB, AC, AD. Bunlar cüt-cüt perpendikulyardırlar. AB-nin qiyməti 5, AD-nin, AC-nin qiyməti 16, SD-nin qiyməti 20 olarsa, verilənlərin müqabilində BD-nin qiymətini tapmaq gərəkdir. 20, 16, onda buranı hesablayaq. Deməli, biz 20-nin kvadratından 16-nin kvadratını çıxmalıyıq, bizə qalar 12. 3, 4, 5-in 4 mislidir. 5, 12, deməli, burada onda şifahə deyə bilərik 13. Çünki katet, katet, çünki düz cavabına gətirirlər, hiptonuzu axtarır. Soruşduq buydu. Düz bucaqlı üç bucaqdır. Katetləri 6-8-dir. Mən bu düz bucaqlı üç bucağın indidən öz hündürlüyünü çəkirəm. Düz bucaq təpəsindən çəkilmiş hündürlüyünü. Düz bucaq təpəsini şəklə daxil edək. Odun hündürlüyü olduğunu şəklə daxil edək. SH-dır. Hiptonuz yəqindir ki, 10-dur. 6-8-10. Və bizə deyir ki, hiptonuzdan keçən müstəvi üç bucaq müstəvisi ilə 30 dərəcəli bucağına gətirir. Deməli, onda biz bu üç bucağımız arxa tərəfə aşmaq istəyir, aşmağa meyillidir. Bu aşmanın qarşısını almaq üçün perpendikulyar çəkirik və bu hündürlüklə S təpəsini çəkmiş hündürlüyün oturacaqlarını birləşdiririk. Deməli, bu bizim müstəvimizdir. Fikir etdiyiniz kimi, bu üç bucağın S təpəsi müstəvidən kənardadır. Buradan çəkdiyimiz gerçək perpendikulyar, gerçək hündürlüyü bu səsə verdir. SH isə üç bucağın hündürlüyüdür. Müstəvi nəzərən isə maildir. Bax, həmin mailin müstəvi ilə əmələ gətirdiyi bucaq 30 dərəcədir. Bu bildiklərimizin əsasında biz tapmalıyıq düz bucaq təpəsindən müstəviyə qədər olan məsafəni, düz bucaq təpəsindən müstəviyə qədər olan məsafəni, deməli, səsə bir soruş. Biz bildik ki, 30-un qarşısındakı katet hiptonuzun yarısından bərabərdir. Deməli, SH lazımdır bizə. SH dedi ki, düz bucaq təpəsindən çəkilmiş hündürlüyüdür. Düz bucaq təpəsindən çəkilmiş hündürlüyü tapmaq üçün bilirsiniz ki, katetləri vururlar, hiptonuza da bölürlər. Deməli, bura 4.8-dir. Onda bura isə 2.4-dür. Çünki 30-un qarşısındakı dedi ki, hiptonuzun yarısına bərabərdir. ABC üç bucağında B bucağı 90 dərəcədir. AC 17, AB 15-dir. AB katetindən keçən alfa müstəvisinin S təpəsindən məsafəsi 4-dür. S isə 1, 4-dür.
Onun üçbucaq müstəvisi ilə əmələ gətirdiyi bucağın dərəcəsini tapın. Deməli, biz hal-hazırda bu üçbucaq müstəvisi ilə A alfa müstəvisi arasında qalan bucağı tapmalıyıq. Onda biz 3 perpendikulyar teoremindən əsaslansaq, BC BA-ya perpendikulyardırsə, onda C, C1, C1 oturacağı birləşməlidir B təpəsindən. Çünki əgər mail düz xətə perpendikulyardırsə, o mailin proyeksiyası da həmin düz xətə perpendikulyardır. Bu aradakı bucağı bizdən tələb edir. 17-15 düzbucaqlı üçbucağa görə, onda bura 8-dir, Pifaqor teoreminə görə. Bunun özü düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaqda katsiyyəti o zaman Neptunuzun yarısına bərabər olar ki, həmin katsiyyətin qarşısındakı bucaq 30 dərəcə olsun. Alfa müstəvisi, deməli, düzbucaqlı ABC üçbucağının AB Neptunuzuna paralel olaraq düzbucaq təpəsindən keçir. Düzbucaq təpəsi gördüyünüz kimi müstəvinin üzərindədir. AB isə həmin müstəviyə paralel şəkildə, amma onun müstəvisindən kənardadır. Onda mən A nöqtəsindən və B nöqtəsindən perpendikulyar arc çəkdim. Sözsüz ki, o perpendikulyar bir-birinə bərabərdir, çünki AB alfa müstəvisinə paraleldir. Gəlin, burada proyeksiyalar quraq indi biz. A1 isə AC-nin proyeksiyasıdır. B1 isə BC-nin proyeksiyasıdır. Bu, perpendikulyarda bilirsiniz. Bu da öz növbəsində. Deyir ki, birinin proyeksiyası kökdə 2, kökdə 5, birinki isə 2 kökdə 3 olarsa. Kökdə 5 bunundur, 2 kökdə 3 isə bunun. Neptunuzun alfa müstəvisindən məsafəsi, yəni AA1 və BB1 bunlar 2-dirsə, hər biri 2-dir. Bunda Pifaqor teoremindən biz tapa bilərik AC-ni, BC-ni. Görək nə istəyir bizdən? Alfa müstəvisi üzərində proyeksiyasını tapın. Deməli, onu da belə çıxır ki, bizdən A1, B1 parçasının uzunluğunu soruşurlar. Əgər dedik, bu buna paraleldirsə, bərabərdir. Biz bu parçanı tapsaq AB-ni, A1, B1-i də tapmış olarıq. Birinci AC-ni tapaq. Pifaqor teoreminə görə 2-nin kvadratı 4. Kökdə 5-in kvadratı 5. Toplasam 9, 9-dan kök çıxar 3. 4, 12, 16, topladım 4. 3, 4, AC, BC, katsiyyətlərin qiymətləridirsə, 5, hiptonzun qiymətləri. Əgər AB 5-dirsə, onda A1, B1 də 5-dir. ABCD paraleloqramı və onu kəsməyən müstəvi verilmişdir. Deməli, bir paraleloqramımız var, hansı ki, alfa müstəvisinin üzərində yerləşir. Amma başqa bir müstəvimiz də var, beta müstəvisi, hansı ki, bu müstəviyə paralel deyil. Deməli, paraleloqrama paralel deyil. Biz A, B, C, D və diaqonalların kəsmə nöqtəsi olan O nöqtəsindən bir-birinə paralel şəkildə qarşı müstəvini kəsənə qədər paralel düz xətlər çəkirik. Çəkdiyimizin hamısı bir-birinə paraleldir. Qarşı tərəfi, qarşı daha doğrusu müstəvini kəsənə qədər çəkirik. Fikir verirsinizsə, yuxarıdakı paralelogramla aşağıdakı paralelogram bir-birinə bərabər deyil, çünki biz paralel köçürmədik bunu. Ən azından ona görə ki, müstəvilərimiz paralel deyil. Onda bizdən tələb edir ki, A A1-in 6, O A1-in 7 olduğunu bilərək C A1-in uzunluğunu tapın. Biz əgər diqqət eləmiş olsaq, görərik ki, A A1 C A1-ə paraleldir, amma AC isə A1 A1-ə paralel deyil. Bu elə bir dördbucaqlı kimi onun yalnız iki tərəf paraleldir. Deməli, bu trapetsiyadır. Onda bu tərəf ilə bu tərəf, bunlar ortaq üz istəyirəm, oturacaqlardır. O, O1 isə ortaq xəttdir. Çünki iki yan tərəfin ortasını birləşdirən düz xətt parçasına biz ortaq xətt demiş. Ortaq xətt isə oturacaqlar cəminin yarısına bərabərdir. Yəni, normalda x plus 6 bölə 2 bərabərdir 7 eləməlidir. Ya da bilirsiniz ki, ədədi silsilə təşkil edir onun oturacaqları ilə ortaq xətti. 6, 7-dirsə, bir addım artı 8 olmalıdır.